uşaqlar bayramıdır. Atatürk'ün. Ulusal Egemenlik Çocuk Bayramı'nın coşkusunu kutluyoruz. Evet, tüm esnafımıza kolay gelsin, hayırlı Ramazanlar diliyoruz. Antalya sokaklarında 23 Nisan coşkusu yaşanıyor. Başkanımız Sayın Muhittin Böceği, sevgi sahibi selamlarını iletiyoruz. DJ Mehmet Çınar ve Murat Aydın'la beraber Antalya sokaklarını 23 Nisan'ın coşkusuyla yükletiyoruz. Boz 0 yeni kork işini teşekkürlerimizi sunuyoruz. Antalya müzik araçlar grubuna teşekkürlerimizi sunuyoruz. Sevgili yürüdü Antalyalılar, 23 Nisan Ulusal Egemenlik Çocuk ve Genç dostlar, deməli bir günləri Atatürk'ün elan etdiyi uşaq bayramıdır, uşaqlar bayramıdır. Türkiyə, bütün Türkiyədə uşaq bayramı keçirilir. Ona görə hər yerdə gördüyünüz kimi təntənəllə, coşku ilə belə gözəl keçirdilər bayramı. Hər yerdə Türkiyənin bayrağı asıblar. Yəni çocuklar bayramı, uşaqlar bayramıdır. Heç olmasa bir gün də uşaqlar sevinsin. Çox gözəl təşkil ediblər. İtlə, zatla, yəni maşında it də var idi. Ona görə bir günləri sırf ancaq uşaqlara aid idi. Bir gün səhərdən başlamışdı bayram. Böyle maşınlar da dalbadal gedirlər. Tək bir küçənin yox, başqa küçələrdə də gəzirlər. Yəni sıfırlanırlar. Yəni belə